Salam, hər vaxtınız xeyirli və uğurlu olsun, hörmətli tamaşaçılarımız. Bizim Səda xüsusi buraxılışı ilə efirdədir. Niyə xüsusi? Çünki bugün Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının peşə bayramıdır. Bizim Səda kollektivi olaraq biz də bu şərəfli peşənin sahiblərini ürəkdən təbrik edir. Gələcək fəaliyyətlərində onlara uğurlar arzulayırıq və keçid alırıq xüsusi günlə bağlı hazırladığımız xüsusi sujetlərə. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttini bu xidmətə işi düşənlər yaxşı tanıyır. İşi düşməyənlər üçünsə deyək ki, ilk baxışdan yalnız dəstəyi qaldırıb daxil olan müraciətlərə cavab vermək kimi görsənsə də, əslində bu iş heç də asan deyil. Çünki əsas məsuliyyət və peşəkarlıq bu zəngləri vaxtında qəbul edib düzgün istiqamətə yönəltməkdir. Burada hər saniyənin bir hökmü var. Bu da öz növbəsində xidmət əməkdaşlarından cəld və çevik reaksiya, operativlik tələb edir. Çünki söhbət insan taleyindən gedir. Əməkdaşımız Fidan 112 qaynar xəttində olub və bu xidmət əməkdaşlarının gördüyü çətin və məsuliyyətli işin öhdəsindən gəlməyə çalışıb. Necə? Bunu sıradakı sujetdən biləcəksiniz. Başınıza gələn hər hansı bir təhlükəli hadisə zamanı sizə dərhal kömək edəcək xidmət məhz 112 qaynar xəttidir. Bu mərkəz Prezident İlham Əliyevin 2006-cı il 28 fevral tarixli Fövqəladə Hallar Nazirliyinin fəaliyyətinin təşkil edilməsi haqqında fərmanı əsasında yaradılıb. 24 saat ərzində mərkəzin operatorları fasiləsiz olaraq məlumat qəbul edir və operativ tədbirlərin görülməsi üçün lazım olan strukturlara xəbər verirlər. Sutqa ərzində 112 qaynar xəttinə 8000-dən 10.000 arası vətəndaşlardan zənglər daxil olur. Daxil olan zənglərdən 70-80% əsassız, 20-30% isə diqqətə layiq zənglərdir. Əsasən ən çox müraciət edən vətəndaşlar köməksiz vəziyyətdə bağlı qapı arxasında qalanlar və avtomobil qəzalarında sıxılı qalmış insanlardır. Həmçinin tikinti təhlükəsizlik qaydalarının pozulması və yanğın təhlükəsizliyi ilə bağlı müraciətlər daxil olur. Təbii, texnogen yanğın, ağır yol qəzası və digər hadisələrdə 102, 103, 104 xidmətləri ilə əlaqə yarada bilmədikdə narahat olmayın. Sizə 112 qaynar xəttinə cavab verən telefonçu operatorlar yardımcı ola bilər. Onlar müxtəlif yönləndirici suallar verməklə əsaslı zəngləri də müəyyən edə bilirlər. 24 saat iş rejimində işləyirik. Əsas məqsəd, yəni ki, insanlara kömək məqsədidir işimiz, ondan ibarətdir. Çox çətin iş rejimimiz var, amma buna baxmayaraq biz işimizi sevirik. Böyük telefonçu operator Xəyalə xanım da 9 ildir ki, bu işlə məşğuldur. Bu illər ərzində saysız zənglərə cavab verən Xəyalə müraciət edən vətəndaşlarla ünsiyyət qurmaq üçün ümumi dünya görüşü və psixoloji biliklərin olmasını vacib bilir. Bəzən bizə elə vətəndaşlar zəng gelir ki, onlar məsəl üçün sui-qəsd ərəfəsində olurlar. Onları bəli, sakitləşdirmək lazımdır, həmin stresindən çıxartmaq və xilasedicinin həmin yerə çatmasına qədər bir balaca onları sakitləşdirmək tələb olunur. Bunun üçün də əlbəttə ki, əlimizdən gələn edirik. Bəli, işimiz həm gərgindir, həm də eyni zamanda maraqlıdır. Çünki gün ərzində minlərlə vətəndaşla ünsiyyət qurmaq, onlarla danışmaq heç də asan deyil. 112 xidməti buyurun. Xeyr xanım, hansı rayon? Səbər, hansı küçə? Zəmin hamısı nömrəni deyərdiniz. Çox sağ olun. 112 xidmətində telefonçu operatoru olmaq doğrudan da böyük səbir tələb edir. 112 qaynar xətt xidmətində radio rabitəçilərin və dispetçerlərin də böyük rolu var. İşimin əsas vəzifələrindən biri budur ki, operatorlar daxil olmuş zəngləri aidiyyatı olan qurumlara ötürmək və onun müsbət həllini, nəticəsini öyrənib rəhbərliyə məruzə olunur. Nazirin özündən öz əməliyyat növbətçilərimiz zəng vurur. Bizə daxil olan məlumatları operatorlar bizə məlumatı ötürülən kimi biz avtomatik olaraq onları məlumatlandırırıq ki, belə bir məlumat bizə daxil olub. Onlar da öz bildirişlərini bildirirlər ki, hara ötürmək lazımdır, əlavə ötürmələr də edirik özümüz. Uçqun, daşqın, sel, zəlzələ, bağlı qapının arxasında qalanlar, yol qəzası olanda, liftdə qalan olanda bu kimi hadisələrdə yəni bizim işlərimiz çox olur. Böhrandan rabitəni yoxlayıram. Qəbul. Əsas işimiz odur ki, yol qəzalarına çıxırıq, radio rabitə ilə, sonra liftdə, bağlı qapı arxasında qalanlara, yol qəzalarına daha çox kömək edirik. Mərkəzin daha bir özəlliyi isə videokonfrans yolu ilə istənilən bölgələrlə əlaqə yarada bilmələridir. Fövqəladə hadisələr barədə hər hansı bir məlumat daxil olduqda bizə dərhal məlumat verir. Bax belə, sonda nəzərinizə çatdıraq ki, 112 zəng xidməti pulsuzdur. Təhlükəli hadisələrdən mümkün qədər uzaq olmağınız diləyi ilə Fidan Əl Heydər, Nurlan Şahbazov, Lider TV.
Elektrik ev alətləri, texnika ilə ehtiyatlı olun. Televiziya və radioda bu xatırlatmaları mütəmadi eşidirik. Ancaq yenə də ehtiyatsızlıq edirik. Unuduruq ki, hadisə bir dəfə baş verir və xırda bir ehtiyatsızlıq tək özümüzün deyil, yaxınlarımızın canı bahasına başa gələ bilər. Mən hər zaman ehtiyatlıyam deyərək özünüzə çox güvənməyin. Bəli, ekran qarşısındakı xanımlar və bəylər sizinləyəm. Siz hər evdən çıxanda televizorunuzu, soyuducunuzu, kondisionerinizi elektrik şəbəkədən ayırırsınızmı? Əminəm ki, 80%-niz yox cavabını verdiniz. Ancaq istər evinizdə, istərsə də iş yerinizdə təhlükəsizlik qaydalarına riayət etməyi, ehtiyatlı olmağı öyrənmək heç zaman gec deyil. Yəqin ki, sıradakı sujetimizin qəhrəmanlarının kimlər olduğunu bildiniz. Bəli, Dövlət Yanğından Mühafizə Xidməti işçilərinin ağır və məsuliyyətli işindən söz açacağıq. Təsadüfən ya zərurətdən deyə bilmərəm. Yalnız onu bilirəm ki, 112 qaynar xəttində olan Fidanın bir yanğın xəbərinə Dövlət Yanğından Mühafizə Xidmətində olan əməkdaşımız könül yollanıb. Tək yox, təbii ki, bu xidmətin peşəkar çevik yanğın söndürənləri ilə bir yerdə. Əgər bu sizlər üçün də maraqlıdırsa, onda diqqət ekranlara. Ölkə başçısının sərəncamı ilə 2005-ci ildən 16 dekabr Fövqəladə Hallar Nazirliyinin peşə bayramı kimi qeyd olunur. O gündən bu günə xeyli yol qət edən Azərbaycan Yanğın Söndürmə Xidmətinin fəaliyyəti hazırda bütün ölkəni əhatə edir. Bugün peşə bayramlarını qeyd edən xilasedicilər xidmət bayrama baxmır deyərək əziz günlərində belə iş başındadılar. Onlar peşələrinə vicdanla yanaşaraq gün ərzində var gücünü əsirgəmədən vətəndaşlara xidmət göstərirlər. Bəlkə də məhz buna görə yanğın söndürənlər öz işlərini əsl hünər meydanı adlandırırlar. Gün ərzində 1000-1200-i keçən həyəcan siqnallarının arasında saxta olanlar da qeydə alınır. Amma deyəsən Fövqəladə Hallar Nazirliyi artıq buna da bir çarə tapıb. Yanğın xidməti, buyurun eşidirəm sizin. Ev yanır. Yanğın söndürmə qüvvələrinin idarəetmə mərkəzində sıra qeydiyyat xəritəsi quraşdırılıb ki, bu xəritədə hər hansı bir qəza və ya yanğın hadisəsi baş verdikdə qara və ya qırmızı işarə ilə, bax belə işarələnir. Elə hal-hazırda da Bakı şəhəri Səbail rayonunda yanğın hadisəsi qeydə alınıb ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerinə yollanır, elə biz də onlarla birgə. Sabah yanğın səsi dispetçer bərbalar eşidir. Qeyd elə orada. Arif İsmailov küçəsi 13. Aydındır. Ev yanır. Texnika hadisələrini göndərəm. Peşələrinə vicdan və məsuliyyətlə yanaşan yanğın söndürmə briqadasının əməkdaşları sutkanın 24 saatı döyüşə hazır vəziyyətdə olurlar. Darda olanların imdadına yetişmək boynumuzun borcudur deyərək özünü odun alovun içərisinə atan insanlar həqiqi hörmətə layiqdilər. Bugün Respublikanın 26 rayonunda qəza xilas etmə dəstələrimiz var ki, bütün Respublikanın hər istiqamətdə olan əsas yol magistrallarında onlar fəaliyyət göstərirlər. Bugünkü günə kimi 96-dan yuxarı belə qəzada iştirak eləmişik, yüzlərlə insanları xilas olunmuşdur. Yanğın zamanı vətəndaşı xilas etmək üçün sinələrini sipər edən yanğın söndürmə briqadasının əməkdaşları hər an təhlükə ilə üz-üzə qalır. Lakin heç bir təhlükə onları tutduqları bu şərəfli yoldan döndərə bilmir. Hal-hazırda mən də yanğın söndürənlərlə hadisə yerinə yollanıram. Budur, artıq hadisə baş verən məkandayıq. Köhnə binada baş alan yanğını söndürmək üçün yanğın söndürənlər əlindən gələni əsirgəmirlər. Artıq gəlmişik hadisə yerindəyik və yanğın söndürənlərə kömək məqsədi ilə mən də şlankaya əlmə alıb yanğını söndürmək istəyirəm. Belə, bir gün bu işin məsuliyyət və ağırlığını şəxsən yaşamaq istədim. Bunun üçün hadisələrin cərəyan etdiyi məkana belə yollandım. Dövlət Yanğından Mühafizə hissəsinin bir günlük iş prosesini çəkib göstərmək istəyimiz nə dərəcədə alındığına isə artıq siz qərar verəcəksiniz. Artıq yanğını gördüyünüz kimi müvəffəqiyyətlə söndürə bildik. Bir çoxlarına bu peşə yüngül görünə bilər, amma heç də elə deyil. Formanın ağırlığı, fərdi tənəffüs vasitəsinin ağırlığı çox ağırdır, mən də yoruldum. Bu ağır və məsuliyyətli işdə Fövqəladə Hallar Nazirliyinin hər bir əməkdaşına uğurlar diləyi ilə Könül Rafiq qızı Ziya Allahyarov Lider TV.
Müasir həyatın tempi çox yüksəkdir. Bəlkə də günümüzün çox hissəsini işdə keçirdiyimiz səbəbindən bu mənə belə gəlir, deyə bilmərəm. Ancaq günün sonunda azacıq rahatlamaq fürsətimiz, gecələri isə yuxuya getməzdən öncə bir müddət düşünmə imkanımız olur. Bu zaman bilirsiniz nə düşünürəm? Bizim rahat yataqlarımızda mışıl-mışıl yatdığımız zaman xidməti yerində ayıq-sayıq əmrə müntəzir dayananları. Düzdür, hər peşə özlüyündə şərəfli və gərəklidir. Ancaq elələr də var ki, onlara hər zaman ehtiyacımız ola bilər. Hətta bu peşənin sahiblərini hər gün narahat etməsək belə, mövcudluqları içimizə rahatlıq gətirir. İstənilən dar məqamda başımızın bəlada olduğu zamanlarda imdadımıza yetişəcək, əlimizdən tutub bizi işıqlı dünyaya qaytaracaq bir növ qoruyucu mələklərimiz var. Bəli, düz tapdınız. Növbəti video materialda əməkdaşımız Nurlan Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin işindən bəhs edəcək. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidməti Respublika ərazisində baş verən təbii və texnogen hadisələrə çevik reaksiya verən orqandır. Hadisələrin nəticələrinin aradan qaldırılması və tələfatın azalmasında mühüm rola malikdir. Xüsusi riskli xilasetmə xidməti, xüsusi riskli axtarış, qəza xidməti, zərər çəkmişlərə ilkin təcili tibbi yardım xidmətini, terror və yanğın təhlükəsinə məruz qalan strateji əhəmiyyətli müəssisə, qurğu və digər obyektlərin öz səlahiyyətləri çərçivəsində mühafizəsini, humanitar yardımları müşahidə və təşkil edən orqandır. Əməliyyat növbəti baş verən əməliyyat. Hazırda biz növbətçi hissədəyik. 112 məlumat xidmətinə daxil olan məlumat barədə Fövqəladə Hallar Nazirliyinin postlarına xəbər verilir. Postlardan da növbətçi hissəyə məlumat verilir ki, daha sonra canlı qüvvənin və hərbi texnikanın hadisə yerinə cəlb edilməsi məhz növbətçi hissədən qaralınır. Hadisə barədə məlumat daxil olduqdan dərhal sonra müvafiq təyinatlı xüsusi xilasedici qruplar çevik şəkildə hadisə yerinə yollanır. Xüsusi riskli xilasetmə xidməti xilasetmə işlərini həyata keçirməklə yanaşı əldə olan bütün vasitələrlə elə hadisə yerindəcə zərər çəkmişlərə yardım edir. Hər hansı ərazidə partlayıcı qurğu aşkar edilərsə, Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin istehkam qrupu onu insan əli dəymədən, insan müdaxiləsi olmadan xüsusi avadanlıqlar vasitəsilə zərərsizləşdirməyə qadirdir. Bizim sahəmiz demək olar ki, Fövqəladə Hallar Nazirliyində sıfırdan yenidən yaranan bir qurumdur. İlk yaranacaq və analogu olmayan bir qurumdur. Və demək olar, biz təyin olunarkən çox bir az adamlarla başladıq. Bizim xidmətimizin bir iş istiqamətdə fəaliyyət göstərir. Birincisi kinoloji xidmətimiz var bizim, çevik xilasetmə idarəsi var və təbii ki, mühafizə xidmətimiz vardır. Hal-hazırda Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidməti qarşısında qoyulacaq tapşırıqları yerinə yetirməyə qadirdir. Rəşad Elyazov artıq 6 ildir ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşı kimi vətənə qulluq edir. O, hazırda kapitan rütbəsini daşıyır. Peşə fəaliyyətinin qüruru ilə yanaşı insanlara yardım və xilas etməyin böyük humanist və qiymətli hiss olduğunu deyir. Kapitan iş əsasında rastlaşdıqları maraqlı hadisələrdən də bəhs etdi. 8 mart günüdür. Bəs bir ağbirçək bir nənəmiz evdə qapını bağlayıb, övladlarını açmır qapını. Bu övladlar da elə bilirlər ki, bəs nənə yoxdur evdə və yaxud da başını bir iş gəlib, Allah uzaq eləsin. Biz öz xilasetmə alet avadanlıqlarımızla həmin evə daxil olmuşuq. Daxil oluruq, görürük ki, nənə televizora baxır. Oturub televizora baxır. Bəs nədir səbəb? Ki, bəs 8 mart günüdür, artıq 9 marta keçib və heç kim mənə təbrik eləmir. Ona görə də heç bir övladıma cavab vermir. Xüsusi riskli xilasetmə xidmətinin nəzdində kinoloji xidmətdən də geniş istifadə olunur. Dağıntılar altında qalan insanların, həmçinin partlayıcı qurğuların axtarışı və yerinin müəyyən olunmasına xüsusi təlim keçmiş itlər də cəlb olunur. Bu da tələfatların qarşısının alınmasına, xilasetmənin çevik həyata keçirilməsinə imkan yaradır. İtlərin öldürülməsi top vasitəsilə öldürülür. İnsan axtarışında hər hansı bir insanı tapdı, həmən ona top verirsən, topla oynayır və o həvəslənir. Həvəsləndirici bir metoddur, yəni o
itlər orada tapdığı hər hansı bir şübhəli əşyanın nə hürümək olmaz, cırmaq atmaq olmaz, tapdığı əşyada sakit oturub uzanmalıdır. Fövqəladə Hallar Nazirliyinin bütün sahələrdə gördüyü işlər göz önündədir. Nazirliyin sözü gedən xidməti artıq beynəlxalq arenada da öz sözünü deyir. Belə ki, qardaş Türkiyədə baş verən Van zəlzələsi zamanı Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidməti günlərlə xilas etmə işləri apardı. Artıq xalqımız Fövqəladə Hallar zamanı heç düşünmədən 112 məlumat xidmətinə pənah gətirir. Onlar da öz işlərinin öhdəsindən layiqincə gəlirlər. Nurlan Vilayətoğlu, Rahim Mustafayev, Lider TV. Sujetlərimizdən də göründüyü kimi Fövqəladə Hallar Nazirliyinin hər üç xidmətin işçiləri kifayət qədər səriştəli. Necə deyərlər, işini bilən insanlardır. Hər üç qurumun kadrlarının yetişdirilməsində isə Fövqəladə Hallar Nazirliyi Akademiyasının danılmaz rolu vardı. Bu qədər əhəmiyyətli və məsuliyyətli işin öhdəsindən gəlmək üçün savadlı kadrların, yüksək peşəkarlığın olması əsas şərtlərdəndir. Bugün sözü gedən akademiyada bu istiqamətdə çalışır. Təhsil ocağı nisbətən cavan olmasına baxmayaraq, bu sahədə kifayət qədər peşəkar mütəxəssislər var və yetişdirilir. Akademiyada olan əməkdaşımız Vüqar bunun əyani şahidi olduğunu deyir. Fövqəladə Hallar Nazirliyinin Akademiyası 2008-ci ildə yaradılan xüsusi təyinatlı təhsil müəssisəsidir. Artıq 6 ildir fəaliyyət göstərən akademiya peşəkar kadrların hazırlanmasında öz töhfələrini verir. Hazırda burada həyat fəaliyyətinin təhlükəsizliyi mühəndisliyi və yanğın təhlükəsizliyi mühəndisliyi ixtisasları üzrə mütəxəssislər yetişdirilir. 2009-cu ilin may ayının 22-də Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikasının ali təhsil sistemində islahatlar üzrə dövlət proqramı təsdiq olunmuş və bu proqram bizim üçün rəhbər sənəd kimi qəbul edilərək orada qeyd olunan müddəaların hamısının elə akademiya fəaliyyətə başladığı ilk günlərdən həyata keçirilməsinə akademiyanın professor və müəllim heyəti çalışmışdır. Biz burada müəllim və professorlardan aldığımız nəzəri bilikləri təkcə nəzəri cəhətdən deyil, həm də praktiki cəhətdən inkişaf edirik. Yəni, bu da gələcəkdə bizim həyatımızda, iş fəaliyyətimizdə fövqəladə hallar orqanlarının bir nümayəndəsi kadrı kimi olaraq insanların həyatını xilas etməkdə öz mühüm rolunu oynayacaq. Biz çalışacağıq ki, xalqımızın keşiyində daima duraq. Auditoriyalarda biz ixtisas fənlərinə yiyələndik. Burada yəni nəzərə olan biliklərimizi artırırıq, praktik olaraq avadanlıqlar var, hər bir şəraitin təmin olunubdur. Yəni bütün dərslərin səviyyəsindən razıyıq. Baş vermiş hadisələr zamanı qəza xilas etmə işlərinin həyata keçirilməsindən tutmuş, əhalinin, ərazilərin fövqəladə hallardan müdafiə olunması, fövqəladə halların qarşısının alınması və nəticələrinin aradan qaldırılması sahəsində peşəkar, ixtisaslı kadrlamaq, hazırlamaq akademiyanın əsas məqsədlərindən biridir. Akademiyanın zəngin kitabxanası var. Burada yeni dərs vəsaitləri, milli lider Heydər Əliyevə həsr olunmuş kitablar, ölkənin siyasəti haqqında ədəbiyyat da var. Burada eyni zamanda kursantlar elektron kitabxana xidmətlərindən də yararlanırlar. Muzeydə isə akademiya yaranma tarixi fəaliyyəti haqqında son illərdə əldə olunmuş uğurlar barədə məlumatlar və fotolar toplanıb və ən əsası akademiya rəmzi bayrağı da bax bu muzeydə yer alır. Akademiyada təhsilini davam etdirən nümunəvi kursantlardan biri də Süleyman Heydarovdur. O tədris ocağında özlərini yüksək ixtisaslı kadr kimi yetişdirmək arzusunda olanlar üçün hər cür şəraitin yaradıldığını söyləyir. Müsahibim seçdiyi peşənin şərəfli olduğu qədər də məsuliyyətli olduğunu dərk edir, gələcək fəaliyyətlərinin özəlliklərindən böyük həvəslə danışır. Bu peşənin də özünə məxsus çətinlikləri, özünə məxsus belə desək, əziyyətləri olsa da çox şərəfli bir peşədir. Hər halda hər bir insana nəsib olmur ki, özündən başqa digər bir insanın həyatını xilas etmək. Bütün kursant yoldaşlarıma, o cümlədən Fövqəladə Hallar Nazirliyinin bütün əməkdaşlarını bu bayram münasibətilə təbrik edirəm. Onlara bu çətin keşməkeşli yolda uğurlar arzulayıram. Akademiyada yaradılan Heydər Əliyev mərkəzindəyik. Burada ulu öndərə aid olan sənədlərin saxlandığı xüsusi güşə, onun zəngin irsini gələcək nəsillərə çatdırılması üçün virtual sinif otağı və kitabxana fəaliyyət göstərir.
vaxt tapıb akademiyanın yeməkxanasına da baş çəkdik. Akademiyanın kursantları praktiki tapşırıqlar yerinə yetirərək öz bacarıqlarını da nümayiş etdirdilər. Belə, Fövqəladə Hallar Nazirliyinin Akademiyasının bir günü ilə sizləri yaxından tanış etdik. İstədik ki, siz də gələcəkdə taleyinizi etibar edə biləcəyiniz kadrların necə və hansı şəraitdə hazırlanmasından xəbərdar olasınız. Bununla da bugünlük səfərimizi yekunlaşdırdıq. Sonda bu şərəfli peşə sahiblərinin bayramını bir daha təbrik edir, gələcəkdə işlərində bol-bol uğur arzu edirik. Vüqar Səfərli Rəşad Məmmədov, Lider TV. Bu sujetləri izlədikcə insanın sinəsi vətəni, milləti adına fəxarət, qürur hissi ilə dolurdaşır. İgid oğullarımız, peşəkar mütəxəssislərimiz olduqca elmin aparıcı sahələrinə, yaradıcı, qurucu insanlara lazımi diqqət və qayğı göstərildikcə bu torpaq heç vaxt basılmaz. Elə bu arzu niyyətlə də sizlərlə sabaha qədər sağollaşırıq. Bizdən bu qədər. Sağ olun, salamat qalın. Başlayayım? Yaxşı. Mənə su verin də, danışa bilmirəm. Keçid eləyim. İstədim o iləni yığışdırmayım. Hər saniyənin bir hökmü var. Ayda, çaşdım. Elektrik ev, bir də baxım da, səriştəli. Düz demişdim.